xeyirli olsun değerli izleyicilerimiz. Biz hal-hazırda Beyləqan rayonundayıq. Allah şəhidlərimizin məkanın cənnət məqamlarını uca eləsin. 44 günlük müharibədə tarix yazan iqitlər. Ali baş komandanın bir əmri ilə dəmir yumruq kimi birləşərək Qarabağımızı, doğma torpağımızı azad edən qəhrəman iqitlərin oylağı olan Beyləqan şəhərindəyik. Allah məkanınızı cənnət eləsin. Zəfər şəhidlərimiz, qələbə şəhidlərimiz. Şəhidlər ölməz, vətən bölünməz. Allah şəhidimizin məkanını cənnət eləsin, məqamı uca olsun. Dadaşzadə Kənan Elman oğlu su qovşağının azadlığı uğrunda şəhadətə yüksəlib, torpağını, vətənini, elini, obasını ana qucağından, anasından doğma bilib, vətənini daha çox sevib, vətən uğrunda, torpaqların azadlığı uğrunda 19 yaşında, gənc bir yaşında şəhidlik zirvəsinə ucalıb. Allah şəhidimizin doğmalarına, yaxınlarına səbir versin, məkanı cənnət olsun, məqamı uca olsun. Bir neçə gün sonra Kənan balamızın mövludu olacaq. İllər keçəcək, fəsillər bir-birini əvəz eləyəcək. Kənan belə gənc 19 yaşında, 19 yaşında qocalacaq. Məkanın cənnət olsun. İgidim. Yarım qalan ömür, yarım qalan arzular, yarım qalan istəklər. Vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Biz Beyləqan rayonu Şəhk qəsəbəsində yerləşən Peyğəmbər yox. Vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Biz hal-hazırda Beyləqan rayonunda Şəhidlər xiyabanındayıq. Əlnəzərli kəndinin qəhrəman İgid oğlu. 44 günlük müharibədə, 44 günlük müharibədə öz sözünü deyən qəhrəman oğullardan biri olan Rəhimli Xəyal Rahil oğlunun məzarı önündəyik. Ali baş komandanın bir çağırışına dəmir yumruq kimi birləşərək öz şirin canını, gözünü belə qırpmadan ölümün gözünə ölümsüz baxan qəhrəman oğulun məzarı önündəyik. Qəhrəman oğlumuzun dünyaya gətirən qəhrəman ana buradadır. Ana, zəhmət olmasa Xəyal haqqında bizim izləyicilərimizə bir az danışın. 92-ci doğumlu Vanada. 28 yaşı var. Çağırdılar köməyi, gitti, əsgərini çəkdi. 12-ci ildə əsgərini çəkdi. Şimdi təlimdən güzel aprel döyüşündə bilən kəramda təlimdi oldu. Ondan sonra bir ümidi vardı. Çağırdılar. Zaten. Köməyi gitti. Köməyi. O dedim, gitti o kadar Füzuli yolunda, Füzuli Cədran yolunda şehit oldu orada. 98, 20. Şimdi yaşlı oğlu evlenmedi de dört bacının bir kardeşi öten sağ olsun bana. Hanım can sağ olsun. Dünyamızın en böyle güzelsin. Fəxr edirəm oğlum mənim. Xəyalın əmisi yanımızdadır. Buyurun. Allah təala bütün cəmi şəhidimizə rəhmət etsin. Xəyal çox sakit əbədi insan idi. Aylığa canlı idi. İşte bu çok çok olaydı. Burada işleyirdi ya. Herkinde ne çekildi. Ben de işte. Kısmet olmadı. Bu var. Hamısına rahmet olsun. Cem şehitlerimiz hamısına. Özü könlü gitmişti ya. Könlü var gitmişti. Allah'ın seni mutlu olsun. Allah'ın seni mutlu olsun. Bir dakika hemen. Uğur yolu olarak şehitlerin sorağı ile Beyləqan rayonundayıq. Şəhidlər xiyabanında şəhidlərimizi ziyarətə çıxmışıq. Hər bir vətəndaşın borcudur ki, şəhidlərimizi, şəhid ailələrimizi ziyarət eləsin. Qənimət
Böyükşiyev, Beyləqan rayonunun qəhrəman iqid oğlu. Torpaqlarımızın azadlığı uğrunda öz Şirincanını fəda verən iqid qəhrəman oğul. 1994-cü ildə torpaqlarımızın azadlığı uğrunda döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsinə ucalmışdı. Dəyərli izləyicilərimiz, onu da nəzərinizə çatdırım ki, qənimət döyüşlərə qatılan zaman ailəli idi. Özündən sonra bir oğul övladı dünyaya gəldi. Bugünkü gün qənimət kimi oğulların qisasını, mürşid kimi oğulların, Məhəmməd kimi oğulların qisasını 44 günlük müharibədə bizim iqid, qəhrəman oğullarımız sizlərin qisasını aldı. İndi məzarınızda rahat uyur, şəhidim. Məkanın cənnət olsun. Sizin narahat ruhlarınız Qarabağ torpaqlarında rahat gəlsin, dolaşsın. Allah məkanınızı cənnət eləsin. Məqamınız uca olsun. Qisasınızı bu oğullar, qəhrəman oğullar mənfur düşməndən aldılar. Qarabağ torpağını azad etdilər. Qarabağ sən azadsan, Şuşa sən azadsan, Qarabağ Azərbaycandır. Yaşa Azərbaycanım. Dəyərli izləyicilərimiz, Şəhidlər Xiyabanındayıq, Beyləqan rayonu. Allah şəhidlərimizin məkanını, məqamını uca etsin inşallah. Könüllü olaraq Şəhidlər Xiyabanında xidmət göstərən qəlmət dayıyağımızdadır. Buyurun. İlk növbədə oranı ziyarət elədiyiniz üçün sizə minnətdarımı bildirirəm. Bu bir insan olaraq, belə deyək ki, mən qəbul edirəm ki, sizin içinizdən gələn bir ziyarətdir ki, burada ziyarətdəsiniz. Allah anferin izlət çalalına və böyüklüyünə sizin bu ziyarətinizi şəhidlərə xatir ali məqamda qəbul eləsin. Mən özüm, belə deyək ki, öz düşüncəmdə belə qəbul edirəm ki, şəhidlik istəklə olmayan bir şeydir. Çünki mən özüm də 90-cı illərdə şəhid olmaq istəmişəmsə də belə Allah təala onu mənə nəsib eləməyib. Qubatlıda döyüşdə olmuşam, amma bu mənə nəsib olmayıb. Amma şəhidlər üçün özümün içimdən gələn belə deyək də şeir yazmış. Ey şəhidlər, mən sizə yetişməsəm qan ağlaram. Göz yaşımı mən sizə eylərəm, ehsan ağlaram. Sizə çox ziynət vermiş Allah Quran ayəsində. Bunu sübut eləmiş Ali İmran surəsində. Nə qədər durmamışam mən sizlərin cərgəsində, bu adın həsrəti ilə hər zaman heyran ağlaram. Ey şəhidlər, mən sizə yetişməsəm, qan ağlaram. Göz yaşımı mən sizə eylərəm, ehsan ağlaram. Əhlimanlı Tural Yaşaroğlu, torpaqlarımızın azadlığı uğrunda ölümün gözünə ölümsüz baxan qəhrəman oğul. Məkanın cənnət olsun, məzarında rahat uyur, şəhidim. Sənin intiqamını 44 günlük müharibədə cənnət qardaşların azad etdi torpaqlarımızı. Allah məkanların cənnət etsin. İndi sənin narahat ruhun Qarabağ torpağında rahat dolaşmaqdadır. Nəzakət anamıza buradan səbir diləyirik. Allah səbir versin anamıza. Dəyərli izləyicilərimiz, İsmailov Elvin Tələt oğlu, qəhrəman iqid oğlumuzun məzarı önündə həyat yoldaşı. Onun ismətli xanımı, bizlərə əmanət xanımıdır. Siz biraz bizim izləyicilərimizə zəhmət olmasa Elvin barədə danışın. Bizim şəhidlər ziyarət elədiyinizə görə öncə sizə dərin təşəkkürümü bildirirəm. Allah ziyarətinizi qəbul eləsin. Mən Cəngavər Ləqəbli, 9 ayın bəyi, Vətən müharibəsi şəhidi, İsmailov Elvin, Elvinin həyat yoldaşıyam. Elvin olduqca qoçaq, mərd, vətənpərvər, qeyrətli, qorxmaz, cəngavər bir oğul idi. Biz cəmi 9 ay ailəli olduq. Ailəli olduğumuz müddətdə də Elvin ancaq düşmənə nifrətlə yaşayırdı. 10 il Qazaxda düşmənlə üzbəz postda xidmət eləyib. Polat Həşimovun təşəkkürnaməsini alıb Elvin. 10 ildən sonra 2019-cu ilin aprelində Beyləqan rayonunun 702 saylı hərbi hissədə xidmətə davam etmişdi.
istər əskərlik xidmətində, istər işlədiyi müddətdə böyükdən kiçiyə, əskərlərinin, komandanın, özündən böyüklərin, istər balacaların hamısının hörmətini qazanmışdır. Çox mehriban idi, ürəyində zərrə qədər də olsun kim yox idi. İlvan haqqında çox danışarım, çox. Elə danışarım ki, danışmağını qutarmaz. Dastanlar, nağalar, hekayələr, qorumaları yazılsa da bəhs eləməz. Nə İlvan haqqında, İlvan yerə haqqında, nə də qızı sürdürəz haqqında. 9 ay müddətdə mən İlvanla İlvan necə deyilmiş? Tay bərabər yoxu deyilmiş. Tay bərabər yoxu Elvinin 9 şəhid olmuşdu. Elvin onun qısasından yaşayırdı. Aprel döyüşlərində Elvin iştirak edirdi. 27 sentyabr 2020-ci həmin gün Elvin evinin 2 gün qonağı oldu. 26-cı günü 2 saat telefon əlindən düşürdü. Zor durdum ki, gəlirsən. Dedi, boşlanırlar. Yuxularım için çıxdı. Əllərimiz əbət ayrıldı. İzdən çıxanda dedin ki, gəl hala aşağı. Gedər gəlməz yola gedir. Gəlsən, xoşbəxt bir aile olacaq. Gəlməsən, sən Allah'a emanet edin. Ne dedi dedin? Saksam, elə sizdən, saksalım atı dedin. Nəzirlər qurbanlar dedin. Dedim, saksalım atı gəl, nəzirlərimi paylayın, qurbanlarımı kesin paylayın. İzdən çıxanda, çöndü 10 saniyəlik mənə elə baxıdı böyle. İndi bilirəm ki, o baxışlar mənə bu günə hazırlayılmış. O baxışlar Elvinin son baxışlarıydı. Həyatda iki şey unutmadan. Bir Elvinin ilk baxışı, ilk tanış olduğumuz müddətdə ilk baxışı. Bir də evimizdən çox bir şey. Buranın